Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bu gün sizə cəmi 3 ərzaqla hazırladığım iris konfet resepti paylaşıram. Biraz qalın tavaya 150 qram şəkər tozu əlavə edirəm. Peçin orta dərəcəsində şəkəri əridirəm. Şəkər biraz əriyəndə tavanı sirkələyirəm. Şəkərin rəngi dəyişməyə başlayanda qarışdırıram. Rənginin çox tünd olmamasına diqqət edin. Yoxsa dadı acı olar. Şəkər tam əriyənə qədər qarışdırıram. 100 qram qaymağı qarışdıraraq əlavə edirəm. Təqribi 2-3 dəqiqə qarışdıraraq bişirirəm. Bir xörək qaşığı kərə yağı əlavə edirəm. Yağ tam əriyənə qədər qarışdırıram. Bir çimdik duz, soyuq suya karameldən biraz tökürəm. Əlimlə forma verirəm. Əgər bərkiyib formaya düşürsə, demək olar ki, hazırdır. Tavanı peçdən götürürəm. Yağlı kağız qoyduğum qaba karameli tökürəm. Bir saat soyuducuda saxlayıram. Yağlı kağızı çıxarıram. Kənarlarını kəsərək düzləşdirirəm. Hazır satılan iris konfetlərinin eynisi kimi oldu. İstəsəniz, yağlı kağızlara qoyub bağlayın və soyuducuda saxlayın. İstədiyiniz vaxt soyuducudan çıxarıb nuş edə bilərsiniz. Videolarımı bəyənirsinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Gələcək videolarla və yeni reseptlərlə görüşənədək hələlik.